Salam, mən Zəkkiyə Rauf qızı, Bakı Filebologiya Mərkəzinin filebologuyam. Mən bugün filebolog sözünə aydınlıq gətirmək istəyirəm. Tibbdə həkimlər müxtəlif ixtisaslar üzrə ixtisaslaşmışdı. Məsələn, lor həkimi qulaq-burun-boğazla məşğul olur, gastroenterologlar mədə-bağırsaq sistemi ilə məşğul olur. Filebolog sözünün mənası nədir? Yunan dilində filebos vena, logos elm deməkdir. Filebologiya venalar haqqında elm deməkdir. Bu sözdən də belə çıxır ki, yəni filebologlar venalarla məşğul olan həkimlərdir. Filebologiyada ən çox rast gəlinən xəstəlik varikoz xəstəliyidir. Varikoz xəstəliyi venaların normadan artıq genişlənməsi, divarının nazikləşməsi və qapaq sisteminin funksiyasının pozulmasıdır. Filebologlar varikozun müalicəsi və diaqnostikası ilə məşğul olan həkimlərdir. Bu, dar ixtisaslaşmış bir sahə hesab olunur. Patient filebologa müraciət eləyibsə, ilk öncə filebolog patientdən anamnez topluyor. Siz neçə ildir özünüzü xəstə hesab edirsiniz? Hansı şikayətləriniz var? Sizin yaxın qohumlarınızda, valideynlərinizdə varikoz xəstəliyi varmı? İdmanla məşğul olursunuz, yoxsa yox? İş rejimi necədir? Gündə neçə saat ayaq üstə durursunuz? Bunların hamısının varikozun əmələ gəlməsinə çox böyük təsiri var. Bundan başqa xanımlardan soruşulur, hamiləlik keçirtmisiniz? Keçirtmisinizsə, neçə hamiləlik keçirtmisiniz və hansı ardıcıllığı, neçə il fasilə ilə? Hormonal problem var, yoxdur. Hər hansı bir əməliyyat keçirtmisiniz ya yox. Bunlar hamısı aydınlaşdırılır, anamnez toplanır, həkimin başında müəyyən bir fikir formalaşır. Daha sonra filebologlar patientə vizual baxış keçirir. Patientin ayağına vizual baxarkən nəyə diqqət yetirmək lazımdır? Vizual baxış zamanı biz patientin ayağında damarlar var, yoxdur, onu müşahidə edirik. Və yaxud varikoz varsa, burada trofiki dəyişiklik ola bilər, ayaqda xoru ola bilər, qızartı ola bilər, pi toxmasının bərkiməsi ola bilər, buna lipodermatoskleroz deyilir. Patientin ayağına vizual baxarkən, patientin ayağında trofiki dəyişiklik var, yoxdur, onu müşahidə eləmək lazımdır. Ayaqda şişkinlik var, yoxdur, ona diqqət yetirmək lazımdır. Bir ayağın digər ayaqdan fərqi şişkinliklə müqayisə etmək lazımdır. Damarın üzərində qaşınma var, yoxdur. Damarlar hansı sahədə yayılıb, hansı dərəcədə yayılıb, ona diqqət yetirmək lazımdır. Daha sonra instrumental müayinə üsuluna keçmək olar. Varikoz xəstəliyinin diaqnostikasında qızıl standart rəngli Doppler müayinəsi hesab olunur. Rəngli Doppler müayinəsi filebologa nə verir? Venalar hansı nahiyədə başlayıb, hansı nahiyədə bitir, genişlənmədən söhbət gedir. Damarın daxilində tromb var, yoxdur, qapaq çatılmazlığın dərəcəsi. Bunların hamısını aydınlaşdırılır, dəqiq diaqnoz qoyulur. Və bu diaqnoz qoyulduqdan sonra, anamnez topladıqdan sonra filebolog müalicəni təyin edir. Müalicə konservativ və cərrahi yolla aparıla bilər. Burada Doppler müayinəsinin nəticəsinə əsaslanaraq müalicə təyin olunur və patient müalicəyə başlayır. Cərrahi müalicə təyin olunubsa, analizlər verilir, gün təyin olunur, konservativ müalicələr təyin olunubsa, burada kompresyon corablar, həblər, gellərdən istifadə olunur. Cərrahi müalicə olunub və ya konservativ müalicə olunduqdan sonra patient varikozdan tam azad olur və gələcəkdə profilaktik qaydalar necə qorunmaq lazımdır, varikoza necə tutulmamaq üçün filebolog patientə ətraflı məlumat verir. Filebologlar patientləri müalicə etdikdən sonra, venalar tam sağaldıqdan sonra belə ayağında varikoz olan insanlar daimi filebologun nəzarəti altında olmalıdır. Venalar tam sağlam olduqdan sonra ildə bir dəfə rəngli Doppler müayinəsi keçmək məsləhət görülür. Filebologlar tərəfindən müalicə almış və yaxud cərrahi əməliyyat keçirtmiş patientlər gələcəkdə həm estetik, həm sağlamlıq baxımından yenidən varikozla qarşılaşmamaq üçün mütləq olaraq ildə bir dəfə filebologun qəbulunda olmalıdır.